Bunların iş ne yere satıb ki, bunlar əvvəl axır qatilin tərəfini saxlayır, qatili gizlədir, hadisələri örtbas. Kanalımıza Bağışov Əliyar müraciət edərək bildirir ki, 7 avqust 2021-ci il tarixdə Bakı şəhəri Yasamal rayonu ərazisində onun qardaşını və qardaşı oğlunu avtomobil vurub. Nəticədə onun qardaşı oğlu ölüb və qardaşı isə xəsarət alıb. Şikayətçi deyir ki, prokurorluq və polis işi düzgün araşdırmadığını və ekspertin isə qəzanı törədən şəxsin istədiyi qərarı verdiyini deyir. Və ölkə başçısı İlham Əliyevə müraciət edərək işin ədalətli araşdırılmasını xahiş edir. Biz də Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Mən Bağışov Əliyar Hüseynquluoğlu. Qardaşım Bağışov Əliyar Hüseynquluoğlu. 17 avqust 2021-ci il tarixdə saat 22:32 radələrində yəni Bakı şəhəri Yasamal rayon Şəfaət Mehdiyev küçəsi Lider TV-nin yaxınlığında yolu keçən zaman oğlu Nurlanla birlikdə olub. Yolu keçib qoşa xəttin üzərində dayanmışlar. Bu zaman böyük sürətlə hərəkət edən Mazda markalı maşın dövlət tanınma nişanı 99247 KL olan avtomobil böyük sürətlə keçən zaman qardaşım və oğlunu vurmuşlar. Qardaşım oğlu Nurlan yerindəcə vəfat etmiş. Qardaşım özü aldığı xəsarətdən yıxılmışdır. Maşın sürəti o qədər böyük olmuşdur ki, qardaşım oğlu Nurlanı həmin Mazda markalı maşın 10 metrdən yüksək bir məsafədə kənara tullanmış, qarşıdan gələn digər maşın altına düşmüşdür. Nəticədə hər iki maşın hadisə yerindən böyük sürətlə uzaqlaşmışlar. Yasamal rayon polis idarəsində və Yasamal rayon prokurorunda bu hadisə haqqında cinayət işi açılsa da, cinayət işi düzgün aparılmır. Biz 100-dən yuxarı şikayət ərizəsi etmişik hörmətli prezidentimizə, vitse prezidentimizə, Daxili İşlər Nazirinə, Respublika Başprokuroruna, lakin bunlara baxmayaraq iş hələ də düzgün aparılmır. Əldə olunmuş rəylər əsasında göndərilən məlumatlar ekspertizaya getmiş. Ekspertiza qatilin dediyi, qatilin istədiyi kimi rəylər vermişdir. Gecə saat 22:32 radələrində baş verən hadisəni aydınlaşdırmaq mümkün deyil. Biz bilmək istəyirik. Mazda markalı maşının sürücüsü kim olmuşdur? Tural deyir ki, sizin nə işiniz var ki saat 10:22-də küçədə? O niyə görə maşın vurur ki? Siz küçəyə çıxmasaydınız, maşın vurmaz. Görün, iş nə yerə çatıb ki, bunlar əvvəl axır qatilin tərəfini saxlayır, qatili gizlədir, hadisələri örtbasır. Ekspertizanın rəyindən belə çıxır ki, günah qarşıda gələn maşın üzərindədir. Əgər qarşıdan maşın gəlməsəydi, onda ekspertiza günahı kimin üstünə yıxacaqdır. Samir Ağayev bildirir ki, bizdə elə bir ekspertiza yoxdur ki, avtomobilin səsini göstərsin ki, bu sürücü kimdir. Beləliklə, hələ də bu vaxta qədər qatil təyin olunmamış. Bəlkə də elə Samirin özünün maşınısı. Bəlkə də Yasamal rayon prokurorunun işçiləridir ki, o maşınısından. Çünki onlar qatili əvvəldən axıra qədər müdafiə etməkdədirlər. Sizdən xahiş edirik, ekspertiza yenidən aparsın. Əsl qatilin kim olduğu aydın olsun. Hörmətli prezidentimiz, sizdən xahiş edirik, bizə köməklik edin. Sizə dəfələrlə çoxlu sayda müraciətlər etmişik. Lakin bugünə qədər heç bir nəticəsi olmamışdır. Cənab prezident, sizdən çox xahiş edirik. Bu işi öz nəzarətinizə götürün. Bu işin ədalətli araşdırılmasına bir daha kömək edirik. Minnətdar qabağına sizə. Sağ olun. Yox, o vurdu, atdı mənim qabağıma.